Ali və orta ixtisas təhsili müəssisələrində isə 196 min Azərbaycan tələbə kartı paylanıb. Güzəş kartları 200-dən artıq obyektə 5%-dən 55%-ə endirim şansı qazandırır. Kartın yeni variantının da təqdimatı keçirilib. Gənclər və İdman Təhsil Nazirlikləri Tələbə Gənclər Təşkilatları İttifaqının birgə reallaşdırdığı Azərbaycan tələbə kartı Avropa Gənclər Assosiasiyası ilə birgə işlənib. Bu kart sahibinə Avropanın 37 ölkəsində 80 mindən, Azərbaycanın isə 200-dən artıq obyektində 5%-dən 55%-ə endirim qazandırır. Bu kitab evləridir, kitab klublarıdır, internet klublarıdır, bildiyiniz kimi müasir dövrdür. Bir çox tələbəmiz açıq etiraf edək. Kitablardan əlavə bunlar elektron kitablara daha çox üstünlük verirlər və bu indirimlərdən yararlanaraq onlar öz təhsilini daha çox inkişaf etdirə bilərlər. Tələbələrin maddi durumu biraz aşağı olduğu üçün, yəni bu çox gözəl bir fürsətdir həqiqətən. Yəni bu məncə bütün tələbələr adına deyə bilərəm ki, bunu dəyərləndirməyə dəyər. Layihə tələbələrə sosial dəstək məqsədi daşıyır. Yeni kart tələbələrin beynəlxalq güzəşli kartlar sisteminə qoşulması baxımından da əhəmiyyətlidir. Kartdan səyahətlər zamanı, nəqliyyat, mağazalar, yaşayış obyektlərində və digər xidmət sahələrində istifadə etmək mümkündür. Bu kart endirim sistemi qatılıbdır. Avropada 6 milyondan, 7 milyondan səhv eləmirəmsə, çox tələbələr bu kartının sahibləridir və onlar onu istifadə edirlər. Həm də kart bir şəxsiyyət vəsiqəsi kimi istifadə olunur Avropada. Burada həm də tələbənin şəkili, onun soyadı, adı yazılıbdır. Mən belə düşünürəm ki, bu layihə tələbələr üçün çox maraqlı olar, əlverişli olar. Azərbaycan tələbə kartının yeni variantının təqdimatında hər il yeni tərəfdaş şirkətlərin cəlb olunduğu bildirildi. İctimai fəal gənclərə bu kartdan verildi. Nurlan Vilayətoğlu, Əfqan Pənahoğlu, Lider TV.